Min bərəkət halal nemətin baş sponsorluğu ilə Xalxın Evi serialı başladı. Görəsən bu çıxdı aradan. Sən öləsə bunun əlində tərkələ bilmək. Əlim bax buradasa, bir də əlubu alıb belə yuxarı eləginə. Hə, bayaq söhbətimiz yarımsıq qaldı. Bu günləri baz qızın toyudur da. Mən gəlib bir dayı kimi şey eləyim də, burada kömək eləyim, başa düşdün məni. İmkan ver də, qardaşım. Sən mənim bacımı almalısa, qutardı getdə. Əlim o deyən də, qurban olum sənə. Zəhrimar yenə yanındadır. Hə. Başıma dönüm sənin, qanın olsun, vicdanın olsun. Görürsən ki, meyit də ortalıqda qalır. Baxın, qurban olum sən. Bir imkan ver günən də. Meyit buradan, toy buradan. Bir də bunu saxla. Öpürəm sən, əlim o. Allah'ım xoşbəxt. Xoşu, buraya gəl. Bir dənə tərəkəmə suluç ne? Tez o da. Bir dənə qəşət tərəkəmə gəlsin. Əhlim ağa. Sıx söylə, sənin işin var. Əhlim ağa, qanın olsun, vicdanın olsun. Ara, mənim bacım qızın toyu deyə bugün söz vermişəm ki, ayaqqabılarımın altı cırılana qədər cəmaat bizə baxır. Ayaqqabımın altı cırılana qədər gərək ayağım görsənsin ki, görsünlər ki, bu qıdayda necə oynayır bacı qızın toyunda. Mənə imkan ver də. Mən də bacımın toyunda oynamaq istəyirəm də. Sən mənim bacımı almasın. Hə, hə. Sənin qaşığı qıxdırıb. Bax, şunu keçəm edəyim. Arvat paltarı geydirməsən, heç bəbirinin qardaşı oldu deyil. Əhlim ağa, arı yekil kişisin ala, qaş qırxmaq asandan mod olur. Deyən görə ki, mənim qaşımı neç qırxsa, əhlim ağa. Adamsan, bir daha deyən də, imkan ver, gündə toyu da oynayaq da, hə? Eləyəcəm sənə, sonra çıxacaqam barə, darıxdırma özünü. Darıma, keç o eləcəm, maat baxır, əla, bey bizə baxır, ora bax, əla, əla, həttə. Salam, Melik. Yadıma düşür. Nə oldu? Hətta yadıma düşür də, yadıma düşür ki... Biri tezləkdir də, xoşu. Rəhmətli gəlib hər səhər bizdən qatıq alardı. Allah rəhmət eləsin. Demək... Allah valideynlər bir rəhmət eləsin. Canan məsələsi nə oldu? Ay, qurban olum sənə. Qanın olsun, vicdanın olsun sənə. Canan yeridir bura. Kişi bu boyda səmər durundan şehir deyir burada. Heç utanmırsan sən. Nə olar, mənim də sənə durğundan xoşum gəlir. Sınamışam dostu yarı, Azərbaycan, Azərbaycan. Siz sözdə olan məntiqə bax. Hikmətə bax, hikmətə bax. Bəli, bəli. Xoşbə. Bəli. Toya-toya qatmağı görmüş. Ah. Bəs yasa-yasa qatmaq olar yoxsa yox? Günah deyil ki. Bəli, olar. Mənim gözəl, göyçək, ağıllı bir dənə tutub alam. Allah səni xoşbəxt eləsin, amin, qızım. Amin, amin. Yaryanlardan olasın. Amin. Sağ əlin bütün evdə qalmışların başına. Ulya, amin. Ulya, yaxındır sənə başına bir əl gəzdirsin. Get, mama qurban, get. Sən nəyə gülürsən, Canan? Yenə mənim qızımın başına əl çəksələr, bugün sabah ərə gedəcək. Amma sən başıma əl çəksələr, xeyri yoxdur. Səndən ümumiyyətlə əl çəkiblər. Yaşay oğlum, Allah sizi xoşbəxt eləsin. Amin, qızım, xoşbəxt amin, olasın. Amin. Qızım, sən üçün olsun. Xoşbəxt, Nilvarı xana lələş yoxdur. Deyəsən, bəyə uğrayıblar. Nə deyirsən, hə? Xoşbəxt, bu nə danışır? Oh, bu nə işdir başımıza gəldi? Ac getmişdi, ac gəlir, ancaq yurdun o sevir. Hər yerdən əl üzülsə, gözəl olur ata evi. Burada hamı elə bilir, gedib qurbətdə pul kəsir. Döndüm kəndə qayıtdım, bir həsir Məmməd Nəsir. Ata evi, hamı üçün doğma evdi. Onun evi, olubdu xalxan evi. Ata evi, hamı üçün sən mənə
Qaşdı tutdu oynayırsan. Uşaqlığın yadıva düşüb. Hə? Doğrudan e. Sən o vaxtlarda elə qızlarla nə bilim piriqılka, yetdüşə, bənövşə, qazlar, qazlar, qaqaqaqa, nə var, nə var. Ortada qaldı oynayırdın da, həmişə də qızları udurdun. Düz deyirsən, əhlim o, düz deyirsən. Mən ortada qaldı oynaya-oynaya elə bacımla, arvadımın. Arvadımla cananın ortasında qalmışam. İndi də sənin yanındayım. Niyə istəyirsiniz məndən? Doğrudan e. İndi yadıma düşdü. O vaxt sən qorxundan atanla ananın ortasında yatırdın. Əhlim, məndən nə istəyirsən axı? Heysin, hüngül varım iniş. Nədir də? Bacımı almalısın. Aa, sən istəyirsən ki, mən sənin bacımı alım. Sədaqətin də oradan qardaşları çıxsın, salsınlar məni təpiyin altına. Onu istəyirsən sən? Sən bax, xarabdır. Nəşi İndi sən onun qardaşları çıxıb sən təpiyin altına salacaqlar deyənə gəlib bizim boynumuzda oturmalısan, hə? O vaxtda sən mənim bacımı almadın. Hə. Bəbili əmim də səni öldürmək istəyirdi. Öldürmək, öldürmək istəyirdi. Sən də qaçdın, getdin Bakıya. Ha, Bakıya getməyimin səbəbi var idi də. Nə idi? Getmişdim Bakıya oxumağa, bu yandan da sədaqətlə evləndim. Burada nə var ki? Ha, necə nə var ha? Sədaqətlə evləndin. İndi sən evlənmirsən deyənə. Mənim bacım evlənməməlidir, hə? Mən bacımın toyunda oynamamalıyam, həsənim. Ay ki, deyandı, hə? Bir şey olan ki, məlum atırsa zəhirmara. Deyandı, mən də özgün döyürəmək zəhəcün. İndi bacımın da bəxti belə getirim də. Başa düşürsən, indi bəxtini hörmət eləyin də onun. İndi canandı, o fikirlərindən qarışqinən hörmət elə. Burada nə var bəyəm? Düzdürsən, hörmət eləyim də, yaxşı. Yavaşla. Oldu, ha. Sən deyəndi. Ancaq mən bacımı almalısan, şo! Ha, Cüdas kişi, indi özün bilirsən də, mən neçə ildir bu kəndin xeyir işlərini idarə edirəm. Mən belə adət görməmişəm. Kim qaçırtdı bunu? Bizdə belə adət yoxdur, ümumiyyətlə. Bilirəm də, bunu mən bilirəm. Ay, xoşbəxt. Ay, can. Bəs indi biz nə edəcəyik? Lələş yoxa çıxıb. Bilmirəm mən, bilmirəm. Yerində şində də olsa da tap çıxart. Ay, qız, narahat olma da, kəndin bütün arvadları tökmüşəm kəndin küçələrini axtarırlar. Xoşbəxt qardaş, kişilər dura-dura sən qadınları niyə tökmüsən kəndin küçələrini, hə? Sədaqət bacı, mənim söhbətim arvadlarla tutur. Bir yerdə o qədər ağı demişik ki, o. Ay, xoşbəxt, ağı deməyibi çıx. Ay, sağ ol. Get, kəndi tanıyan bir iki nəfəri tap, qoy tapsın. Siz deyin. Şulam, lələş! Mənim lələşimi verin! Verin lələş! Özüm tapacağım, can. Deyirəm, bəlkə lələşi meşədə canavarlar parçalayıb. Başa nə danışırsan? Meşədə canavar parçalayıb. Yaxşı. Nə danışırsan, lələşimi verin? Yaxşı. Mama, Hacan. Papa oradadır. Ay qız, yəqin yenə imdada ilişib. Keç bu yana, onun şəklini çək. Bax. Bax, xoşbəxt dayı. İtkinimiz tapıldı. Həbdəqə dayı görə. Ay, lələ. Haradasan, ay oğul? Dedilər ki, səni qaçırdıblar. Ha, məni qaçırdıblar. Nə qaçırdıblar, hə? Hə, mənim kürəkənimi kim qaçırda bilər, hə? Mənim kürəkənimi qaçırdanın əllərini imdadın maşınına. Ayaqlarını da belə sənin traktoruna bağlayaram, ortada kim öldürərəm? Düzdür. Qaçırdıblar. Nə qaçırdı adamlar? Şərti var. Ha. Şərt. Ha, lələş, kim qaçırdıb ki? Biləyək, mən özüm-özümü qaçırmışam. Şərtin nə olur ki, nənəmin meydin gətirirsiniz bura? Məsələm, sabah da nənəmi bastırarsın. Yoxsa mən toya gəlmirəm. Lələş, sənin toyun uşu olub, Nə olub, Kim eləyir, mənim toyumu, mənim toyumu eləyir, anasından olmayıb. Kim eləyir, mənim toyumu, kim? Mən! Yəni, Aymir Vəxan, mən elə bilmək istəyirəm ki, mənim toyumu kim eləyir, maşallah. Çox gözəl toy keçdi. Aylar, sabah sənin nənəmi bastırarıq. Sən o tutunun əlindən tut. Çıx, get, bala. Mən xahiş edirəm, üz vurmuyum, mən istəmirəm mən. Yo, yo, götür, get. Tutam onu. Üz vurmuyum. Get, bala. Çıx, gir qoluna. Yallah. Bir var qala. Bir örnə təri yarasın, la. Sonra ilan... Allah xoşbəxt eləsin. Peşmə ola. Peşmə ola. Sağ ol. Bax belə. Nətər oldu. Yaxşı oldu, yanaşırlar bir-birinə. Getdi. Soyuq. İndi məni düzün deyim.
bacımı alırsan, yoxsa yox. Əhli mən qurban olum. Bəyə gedəsi yeri var. Tələsirsən bəyə. Həri, baxsı, tələsirəm. Moskvaya qayıtmalıyam. Xeyir olsun. Ölüm işim var. Amma yox, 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 onu həll eləmişəm, həll eləmişəm. Hala biri var, bacımı zəng eləyirdi. Hala getdim, tuttum, olursa mən bacımı nəsə zəng eləyirsən hala. Çıxartdım bıçağı. Çıxartdım bıçağı. Açdım belə. Vurdum, vurdum. Vurdum belə, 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 təsir, təsir, gəldim, düz boğazında saxladım. Attım bıçağı sonra yerə qayıtdım. Hala elə biri var idi. Biri var idi. Sən onu görmüşsən, mən həyətimizdən keçəndə maşında siqnal vurdu. Getdim, onu tutdum. Salam götürdüm o bıçağı. Əlim, o bıçağa deymə, qurban olum. Hələ bu qandı, attım yerə. Saldım maşına, zarzı qalqan yandı. Aa, eləmə, qurban olum, alışıb yanarım. Yandırdım. Əlim, eləmə, qurban olum, yanarım. Yavaş, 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 yandı, maşın qarşıq. Maşın içində bir zənnə qışqırırdı. Yavaş. Qışqırırdı ki, ara, mən siqnal verməmişəm. Siqnal ilişib, siqnal ilişib. Ara, mən də dedim, cəhənnəmə ilişib. Ağır, mənim həyatımda da siqnal vermişəm. Zarzı qalqandı, getdim, vurdum yerə. Sonra bir sən, indi Moskvaya niyə qayıdıram? Ona görə qayıdıram ki, onun qardaşları qalır. Yüngül varı gedim, onları da öldürüm, qayıdım. Yaxşı. Sən deyə get, mən də gedirəm. Hara gedim? Necəyə nə hara? Gecənin bu vaxtı hara gedirlər? Yatmağa. Bura bax, birdən miyidin dişlərini çıxarmırsan. Bu sənin köhnə peşəndir. Da indi kürəkənimin də nənəsinin qızıl dişin söktüm da nə oldu? Harada qaldı qohumluq? Mənim vicdanım var, ey. Vicdan. Yaxşı, sən hara gedirsən? Mən? Heç. Hava almağa gedirəm. Gördüm mən. Atvörka ilə hava almağa gedirlər, hə? Mələfə. Bəs sən bu atvörkanın hara gedirsən? Hə? Güdas işi. Gəl vicdanı qoyaq qırağa. Hə, vicdan. Nə sən mənə variant gəl, nə mən sənə. İkimiz də bunun qızıl dişini çıxartmaq istəyirik. Hə? Gəl bunun dişini çıxardıq, amma heç kim bilməsin. Yaxşı. Mənə bax. Tez çıxartmaq lazımdır ki, səhər gələ bunu bastıraq. Onda gözlə gedim, kəlbətin gətirim, gəl. Get. Deməli, mənə bacımı almaq istəmirsən. Əlimə, qurban olun, bir adam imkan verirsən ki, bunu belə öldürdüm, obrusunu belə öldürdüm. Hə, imkan ver, qurban olun, qoy bir fikirə şey də. Onda deməli, razısın. Məsələ burasındadır ki, Əlimə, yox. Mən evliyəm, axı, qurban olun sən. Başa ki, özü qoy mənim yerimə beş davada. Nə oldu? Onda səni mən Mamedin gününə salacam. Hansı Mamed, Əlimə? O yarım Mamed var idi, əl qolum bağlayıb dağdan attım, ha. Ben onun gününə salacam səni. Əhlim o, deyirəm bəlkə məni şallaqlayasən, sonra da bıraxasan gedimdi. Yaxşı fikirdir. Hə, deyirəm də. Amma xəxras, keçən dəfə bir nəfərə şallaqladım, başı düşdü bədəmdə. Yox, yox, əhlim o, onda dağ baskinə ən yaxşısı odur. Bu ilıqdır, mən soyuq su ver mənə, soyuq. Lələş. Nə var az? Nə qəşəng leşiyi verirsən? Az, mən nə qədər leşiyi versəm də, sənin dədən arvaddan qorxur o kişi deyil, az. Lələş, güya sən qorxmursan. No, mirvari qaladan mən də qorxuram, amma
Sənin dədən kişi döl. Necə arzulayırdım ki, mənim dədəmə söyən bir dənə ərim olsun. Dədənlər hərə var azdır. Sən o cüdaz babam var. Sən o cüdaz babam. Ulya, ulya evvelə çıxın, evvelə çıxın. Yaz yerinə. Ay, yox, mama qopan, deyəm. Burada elə yaxşı ağlamışam, deyəm. Ay, qız, toya çevir. Yaz vaxtı. Çevir toya. Uxx, nesin bu? Söz nə qəşə düşmüşəm, ha? Söz nə qəşə düşmüşəm, ha? Mama qopan, özümə bax. Sən üçün olsun, Aygüz. Amin, amin. Cüdas kişi, gəldim. Ha, gəldin? Hə, bu kəlbətini. Ha, işə başla, gözlə. Neyinləsən? Hə, bəs vicdan. Yaxşı da öyle. Kürəkənimin nənəsidir. Ha, vicdan, vicdan. Ne deyirsən, xoşbəxt, vicdan. Mənə bax. Qoca kişiyəm, sən bu işi sən özündür. Bax, mən onunla məşğul olsam, nə, təngə nəfəs olurum. Sən cavansan, sən özün elə. Nəhtər olur, Ukraynaya gedəndə qoca olmursan, təngə nəfəs olmursan, qənd qabıdan konfeti yeyib, yerinə qənd qoyub, təzdən qənd qabıya qoyanda qoca olmursan. Ay, ayıb olsun, sən də mənim yediklərimi sayırsan. Yaxşı, özüm çıxardaram. Öz də bura bax, sənin bu işdə təcrübən var. İran dişin sən sökmüsən. Ay, yaxşı, sökümü çıxartma. Onda İran sağ idi. Özüm çıxartıram. Bismillah. Əhlim o neyinsən, qurban olun. Əhlim o, ana qanlı olsun, vicdanlı olsun, neyinsən onu? Əhlim var, sən nənəmə? Mənim üç qırxanımı kim qoyub bura? Sənəcə açıq əbərim yoxdur. Deməli, belə eləsən də. Yavaş da, əhlim var, qurban olun. Sənə iki saat. Yavaş da, başa düşdüm. Vax verin. Başa düşdüm, Fikirləş. Bildim, ay əhlim var, qurban olum səni, neyə fikirləşim? Sən bu iki saat mənə vaxt verirsən, Bu iki saatin ərzində bir mənim özündən soruşmaq lazımdır ki, nə deyirsən, nə demirsən, bu iki saat azdır axı, qurban olum sənə. Yaxşı. Yaxşı, onda belə eləsən də. Neyim, qurban sənə? Kes otur arxada. Səhərə kimi fikirləş. Mən gələcəm. Ay əhlim var, qeynana gəlin istəməyən kimi sən məni o küncdən öş qoyursan, mən nətər edeyim, haran daşı salın başıma, mən burdan necə çıxım arada, hə? Yox, Mikail burada qalanməzsən, küm təpəbə gör, nə günə qalmışsan, Burdan çıxmaq lazım, bir şey axtarmalıyam mən. Cüdas işin oldu keçirdən? Ay, keçirdə bilmirəm, deyən bilirəm. Ay, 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 səni, ay, ay. Səlim, bizim evdə tamam bugün, nananay, nananay, aman qurbanay. Başıma xeyr, baba, sən orada neynirsən? Siz də elə yozun! Ay, baba, nə yozmaq, kör-kör gör-gör, girmisən arvadın yanına, neynirsən orada? Şu arva tək deyə oturmuşam onun yanında, dərtləşirəm də onunla. Evdə bu qədər diri adam varkən, sən niyə ölü ilə dərtləşirsən? Gebirinlə dərtləş də, hə? Orada siz mənə qulaq asırsınız bə, hə? Bu yazıq dinməz uzanı burada, onunla dərtləşirəm də, hə? İyi, hay, papa. Oturan kimi ilə sənin də dərtlərin hamısı ukraynsk olur, neyiniyək? Ukrayna belə gəldi, arva belə getdi, bu belə getdi. Yaxşı düz eləyirsən, dərtləş. Dərtləş, yenə heç olmasa o sənə qulaq asır. Cüdas, nə oldu, sökə bildin? Bunda qızın diş yoxdur axı. Bu da keçən dəfə ki, döyülü mirvaridən pul alıb, bazardan meyvə alıb, yolda yarsın, yiyəsin, sonra deyəsən ki, xoşbəxt azalıb. Xoşbəxt, vicdan axdı, yoxdur burada diş. Baxdı. Yaxşı əlvi ver bura. Ziyan.
papağım, papağım anı. Astıraraq. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Güda. Sən canın nəyə girmişdin yanına? Ayıb olsun sən günlüyü. Az məzələ demədim mə. Sərin su ver. Lələş. Sən gecələr yatanda xoruldayırsan. Bələz. Xorulurdan ləni. Hönkürür əmi. Lələş, mən də qorxmuşdum. Elə bildim ki, sən xoruldamırsan, hə? Elə arzusundayım mən. Həyat yoldaşım gecələr xoruldasın. Xorulamaq nədir? Mən gecələr bir də yördə durub gəzirəm. Gəzirəm evinin içində sağ sol. Ay, Lələş, sən necə romantik səni. Kimdə az romantik? Mən? Gedir et ol! Sen patalıyan ama! Cizli biri! Gedir et ol başka otakta yat! Gel orada divanda yat! Lələş! Ha! Necə de benim arzum olub ki ayalı mən, ərim məndən küssün. Ha! Geçsin divanda yatsın. Taşımam ki, gedir et ol bir tərəfdən imkan verir. Ben yatım. Lələş! Ay Lələş! Deyəsən, bu qaçmaq istəyir axı. Deyirəm, bəlkə onu direnlə ağaca elə belə direnliyim. Sonra onu da itləri bıraxım onun üstünə, hə? Ləzzət eləyir, ləzzət! Ay. Sən dedin primitivdir. Hələ bunu hamı eləyir. Aa, yaxşı bir idəyə. Deyirəm, bəlkəm. Maşının dalına bağlayım, kəndinə sürüyüm onu. Sonra o mənə quduz içim var, ha. Onu da bıraxım üstünə, onu da parçalasın! Sən öləsən bunu da, bir iki üç dənə iti var, itləri ilə hamısını qorxuzur. Kül başıma, Mikay! Lələş, sabahın xeyr. Sən bilərə qarşın, az? Lələş, arvadın yeri ərinin yanı olardı. Açı, gör sən səhər yuxudan durmuşam, səhər yeməyini yəpişirməm sən, ha? Lələş, hər şey hazırdır, gəl. Dünənləri papa toydan bir padnus yeməyi gətirib, hamısını masaya düzmüşəm. Gəl, otur. Keşəkdir, nə qədər yeməyi hazırlamışsın sən? Açı, sən niyə qoymursan mənə səbləşim? Hələ mən deməmişsən bu stolun üstünü düzətmişsən hər şeyi, ha? Hələ əsəbləşməz səbəb qoy, da bir damcı? Sən yadında saxla, mən çıxmalıyam çölə, kətdə ona buna hislənməliyəm, hirsimi gəlib sənə tökməliyəm. Baca düşünürsən məni? Lələş, sən də lab mamam kimi danışır səni. Bir dəfə papa gəldi, mama gördü ki, papa doğanı bulamayıbdı, çürüdüb, götürdü əlinə nar çubuğunu. Hədi, bəsdir. Sən burada mamandan zaten danışıb eləmək burada, mən baş verinimi xarab eləmə. Olsun, bugün o qədər işim var, gələcəyim traktorla əlləşməliyəm mən. Traktor? Hə. Narahat olma yinə, mən traktoru yumuşam. Nətər yumuşam, az? Yumuşam. Nətər yumuşam traktor? Bax, motorunun yağını dəyişmişəm. Dinamonun relisini də dəyişmişəm. Dinamonun relisi işləmirdi, akkumulyatorba tok getmirdi. İndi sənə bir dənə qaldı, akkumulyatoru toka qoymay. Doğrudan, halal olsun. Əzəlimi çək bir dəqiqə dayan, mən Paltar Rahmanı. Paltarları, sənin bütün qış paltarları və yay paltarları və yumuşam, qurutmuşam, söküklərini də tikmişəm, qoymuşam gözdə. Sən yatmamışsan bu gecə, hə? Mən gecə yatmamışam, yox. Bir dəqiqə dayan, özüm geyinə bilirəm. Özdə bax, mən sənə axınız dəfə deyirəm. Bundan sonra eşitsəm, bilsəm ki, gecə yatmamışsan, məndən incimə. Başa düşdün, çəkin qırağa. Miki, nə tərsən? Yata bilmirsən? Ey, canan, gecələmişsiniz, ey mən. Qardaşın itlərin əlindən yata bilirəm ki, mən.
Nə fikirləşdin? Nə barədə? Qaçırı, hə? Elə bilməyə mən səni məcbur eləyirəm. Sabah biz ailə olacaq. Bu sevgi məsələsidir. Of. Məcburi sevgi olmur. Bilirəm. Canım, hə? Sən ki bilirsən qurban olum sənə. Hə? Uşaqlıqda səni sevmişəm, oğlum da bu sevgi. Amma ortada sədaqət var. Heç olmasa bir fikirlətkinlə nə inirsiniz də, bacı qərdək də. Salmışsınız məni bu tövləyə, mənim yerimdir bura. Heç mənə yaraşdırırsınız bura. Yaxşı, onda gedim mən qardaşıma deyərəm ki, sən məndən evlənmək istəmirsən. Hə də, canım, qurban olun, burada nə var vermək? Səhvdir də olub ki, aldı sevmiş ki, bilmişsin. Amma ailəm sədaqətdir, sən ki, bilirsən, başa sal orada, qurban olun sənə. Yaxşı. Əhliman, Əhliman, tez bura gəl. Miki mənlə evlənmək istəmir. Tez onu başa sal. Əlim, o sənə cahacın burada elə bir şey yoxdur. Başa düşürsən. Ara bax, ayağıma deyər, əlim, amma qeyd ol. Əlim, o. Deyirəm, bura yaxşı ki torpaqdır. Hə, özü də bək torpaqlardandır. Səni burada bastırsam, heç kim tapa bilməz. Əlim, mən o demirəm, qurban olum. Mən sənə demək istəyirəm ki, mənim 3000 borcum var, onu şey eləməliyəm. Ondan sonra bacınla gedərəm də nigaha da. Olab, yaxşı. O mən uşallaqlayıb adam var idi, hə. Başı da düşmüşdü. Hə. Onun cümlündən kakras 3000 çıxmışdı. Mən sənə borcu bağlayaram. Ona belə zülüm olar. Bunlara nə deyirsən, hər şeydə razılaşırlar. Acıdas kişi, hə? Lələşin də nənəsini bastırdıq getdi. Amma boynu büklü idi ya. Yaxşı. Hə, sən elə saxsan, sənin boynun indidən bükülüb. Hə, yaxşı. Bura bax, özü də yaman qızıldış qızıldış deyirdin ha. Yoxsa mənim başımı toğlayıb qızılları özün sökmüsən? Sən öyle işidən biləm, səni kənddə biabır eləyərəm. Ay, sənin özünə şəkin getməsin, Axırıncı dəfə mirvariyə düzəltdiyin o qızıl sırğaları biləm, hansı meydin dişlərindən idi? Yaxşı, Səndər güləşidər, ayıbdır. O mirvariyə düzəltdiyim sırğanın protezindən, ağ dişlərindən sən təsbəyi düzəltdim, et onda səsini çıxar. Ay, yaxşı, İskəndər işidər adı. Bura bax, ayı. İbişka, gələ. Ay, Mirvarin, sizin kətdə spiska düşməyəni neyinirlər? Sədaqət, gözlərini aç, yaxşı-yaxşı bax. Gəl, bütün kənd nəmər siyasına düşüb. O sizin kənddir. Buna necə bax. Olur, o boyda adam gəlmişdi toya. Siyahıya bax da sən Allah, bax da. Çay götürün. Gətir qızım, ay qızım. Mirvarin o mənada demir. Özünü yorma kişi. Deyir ki, ya bu toyda pul yazıb ispişuqa düşərsən, ya da heç nə yazmayıb qara ispişuqa düşərsən. Axır əvvəl bir ispişuqa düşməlisən ya yox. Buna baxayım, buna baxayım. Qurban olar bacısı qızı xalalarına. Bütün toy xalalarım yola verir. Bax, xoşum. Sən Allah buna bax. Qəmrə xalam 60 manat. Maşallah, maşallah. Çək 50 manat. Ha. Əcəb xala, oy, qurban olaram sənə. 40 manat. Əcəb xala 40 manat. Gəl, gəl, gəl. Sizin nəslində bir kişi yoxdur, gəl bu adın ospiski yazdırsın. Oh. Nə? Sədaqət. Xalalarım olan yerdə ərləri heç kimdir. Bəli. Elə dəvətnamələrin də üstünü xalalarımın adını yazar. Düzdür, qızım, düzdür. Görsənir. Boşmayan. Nadirin getdin, toyunu da apardın. Üstəli bir 20 manat da saldırdın. Niyə gəlib bu siyahıya düşmək bu kişi? Mən odur o. Xala Fizənin əri də. Gəlməmişdi. Tanı, gəlsin içərdir də, tanı. Ulu, oradan bir padnos ver. Elə bil öz başınalıqdır. Borcumuz zadır. Padnos gətirin. Ümbülünsə. Qurban olaram, sizə bir çay verim, nə tərs?
Yaxşı, ada yaxşı da. Bir, öpüş. Ada nə qədər öpüşər lan, adam adamla nə qədər öpüşər. Xoşdu mənim. İmdad, səni çağırmaqdan məqsəd nədir? Sən bilirsən də, mənim o Baltabank kartım yadıma gəlir donmuşdu da. Bəli, bəli, bəli. Atondan nə aldım? 3000 manat pul almışdım ha. Bunu aparıb verərsən Atova təcili. Nə qədərdir burada Mikail? 3000 manatdır. Ver papaya. Dinən ki, Mikail müəllim verdi pulu, oyna Raşot. Sağ olsun. Allah köməyi olsun. Minnətdaram. Üzr istəyirəm Mikail müəllim. Siz özünüz bilirsiniz ki, mən sizin xətriniz nə qədər çoxdur. Bilirəm, bilirəm. Mənim atama 200 bəsdir. 200 verim ona qalan sizin. O da bir dəqiqə deyən görə gey. Kişidən 3000 manat pul almışam. Apar 3000-ni qaytar. Ay Mikail müəllim, mən tanıyıram da ana dədəmi. Deyirəm ki, 200 ona verim, qalanı da olsun sizə. Ay kişi lazım deyirsə, söz keçmişik, söhbət eləmişik axı. Onda icazə verin yoldan bu puldan sizə bir əyin baş alım. Qəşəng bir dənə köynək, belə qırmızı qaralı belə. İmdad, qurban olum sənə. Apar pulu qaytar kişiyə ki, sabah bir-birimizə baxmağa üzümüz olsun da. Baş baş istəmiş ana. Onda mən getdim. Ada yavaş da, get də İmdad, geri get. Get. Yenə fikrinizi dəyişsəniz, zəhmət olmasa sizə nəsə alaram. Get. İmdad üstünü kəm eləmə, apar kişi pulu verir. Baş istə. Nə daz, nə daz, nə baxsan, dişimi gör də. Az onu iki-iki götür apar da bir-bir nəyə aparsan 30 dəfə getsən gözümün qabağından. Bunun qıçı qırıq idi, qoy bunu düzəldir. Düzəltmirsən bunu? Uf, və tez ol apar. Buna bax ya. Hadi bütün işləri görmüsən buna bax. Bekarçılıqdır, bilmirəm neyini. Bekarçılıq öldür deyim məni. Niyə elə deyirsən axı Lələş? O qədər şey var ki eləməyə. Biz axı təzə evlənmişik. Nə danışsan sən? Nə danışsan? Qoyma ağzının üstündən sən. Spisika baxaydı. Nə? Spisika. Sonra spisika bizdədir ki? Nənənin yoxsunun spisika. Hə, gətir. Fərqi nədir? Spisok spisokdur da. Gət görüm kim nə yazdı be ora. Gözlə baxın. Hə. Qız bir dəqiqə dayan da, bir dəqiqə dayan da, evdə mən iki dəqiqə rahat otura bilməyəcəm, deyirsən. Deməli, bu kimdir? Buna bax, hə, buna bax. Nənəmin sinif rəhbəri deyə, ona bax, ona bax. Hə. Gəlib, 110 yaşı var, gəlib pul salıb gedir. Bu insandakı sən paxıllığa bax, bu insana üz görənliyə bax, hə. Gəlib, hamısı bir sənə niyə eləyir? Yəni ki, baxın, sən ölümüsən, amma mən hələ sağam, sənə yasıma pul yazdırırım. Nə bilirsən ki? Hədi, mən biləyəm də o sinifindəki onun bütün uşaqları hamısı öləndə o elə eləyirdi o. Gedib pul yazdırırdı, yəni acıq eləyirdi, çıxıb gedirdi sonra. Hadi itinləsə bir iş gör orada, mənim yanımda dayanma. Tez tez yiyin, özlə bu nə çaydı dəmdəniz? Yenə dörtdən artıq. Sınırlaşın, yenə giyinti var burada. Aqsaqqal, nədərsən, nə var, nə yox, nə varsa? İmdad, imkan ver, işimi görüm. Mani olma mənə, sən olma. Sən işin başımda qulaq az. Deyirəm, dən pul zat lazım, onlar xəbər eləmərsən. Ki, nə pul? İmkan ver, işimizi görək. Pul, ona deyirəm, pul zat lazım olur, bir dən utanarsan. Yəni, oğlunla utanma elə şeylərdən. Gəl, verim, get, xəşkəyi ala, qoy cibinə. Rəni nə istir elə? Sən heç gecə evə gəlmə. Get, şeylərini ev özün üçün. Hala, hala, bunu da qoy. Götür, ona nədən utansan oğlunla mey sənin. Sağ ol, bir dəqiqə, ama de görüm pullar hardan diye. Bir dəqiqə, bana bir sağolu sağla görüm. Gözde. Sen Mikail Məmmələrdə pul vermişdin? 3000. 3000, 200 manat hanı. Hanı 200 manat. Qurban olun Mikail Məmmələrdə. Verdiği pulun şirinliyinə bak, adama gəl gəl deyir. Borç verirsen get özünü aldır, mənim üstümə nədir, sən ala. Kalpasalarını sağ. Nə olub, Mikail? Heç. Elə bir narahatsan. Hə? Heç nə yoxdur. Necə heç nə yoxdur? Axı, görürüm ki, narahatsan. Nə olub? Heç. Yaxşı yadıma düşdü. Gecə evə niyə gəlməmişdin? Harada qalmışsan? Toydaydım da. Hə? Toydaydım. Nə olub? De görüm, nə olub? Heç nə. Dünən toydaydı. Canan qardaşları da toydaydı. Yenə Canan? Toydan çıxandan sonra mənə apardılar
evlərinə də. Sən nə işin var onların evində, hə? Nə işin var onların evində? Heç biri sən bir məs... Ay, heç də, onlar bir nəfərə pul veriblər. Hə, mənə də dedilər ki, sən yaxşısan pul almaqda da, gedək bizə kömək elə gedək. O niyyət nəsə dəqiqə. Əl çəkmirsən də köhnə işlərindən. Sədaqə, qurma oğlum, sənə bir dənə söz demək istəyir. Denən də, denən. Bayaqdan 10 dəfə demirsən. Sədaqə, 2 dəqiqə otur da. Denən də, denən. Denən görün, nə olur. Sədaqə, canan qardaşları məni diriyiblər duvara. Mənə deyirlər ki... Nə dedilər? Oy! Siz buradasınız. Nə pıçıldaşırsınız? Allah sənə də bir cüt qulaq versin ki, pıçıldaşa biləsən. Yoxsa o qədər ürəyivə salırsan ki, ürəyin bir gün partlayacaq, elə yıxılıb orada qalacaqsan. Bir də ki, nə yaxşı sumkalarla gəlmisən? Yoxsa tıx-tıx xanım kimi özvə dostu axtarmağa gəlmisən? Hə, düz deyirsən. Amma özümə dost yox, sədaqət. Ər axtarmağa gəlmişəm. Həyatın işini də bilmək olmur da. Bir də gördün ki, yol üstü... Kimsə ailəsini dağıtdı. Arxa qapını açdılar, məni götürüb qaçdılar. Aa, keçdi ki bu. Alayı. Az bir dəqiqə dayan da sən də. Göz təkəz dəsim, keyfiyyətəm, qoy yerə. Ələş, kömək eləyim də sən. Adı topal da öyləm ki, bir dəqiqə dayan da sən də. Ver görüm qutqamı. Az özüm geyinirəm də bir dəqiqə dayan da. Nələş, səhv geyinirsən axı. Hə, düz geyinirəm. Mən bir dəfə ömrümdə səhv geyinmişəm. O da toyda sənin yanında oturanda o bəy kostyumunu səhv geyinmişəm mən. Daş düşəydi o günə, daş! Lələş, sən belə qışqıranda Burak Özcevitə oxşayır səni. Hə, bırak sən özün sənə. Danışmaz əvvə fikirlə, cici danışa burada mən. Yaxşı. Sən başı xarabdı, sən bu təpəvi dağıdın mən. Dədən kimi nə banka qoysan, azma. Dedim, mən nətən zamanın içində çıxmalıyam ki, üzümdə pomada izi var mənim. Və fişak qutardı da mən öpmək. Axırız dəfə olsun. Sən ən uzağın, maksimum o deyək, otaqda şəkilin var, traktından. O şəkildəki lələş öpə bilərsən. Mən sana, rəkət gözüm görməsin, sən bu deyək təpini atla salacam səni. Yox, sən sərtsən, lələş. Sərt kişisən sən. Sən sözmü de. Və salım sonra sən belinə minərdən. Mama, sən hiç yemək pişirməmsən. Bəs bunlar nə yiyəcəklər? Ay, qız özləri bilərlər. Min bərəkət halal nimət qalbasa və səsizləri olan yerdə başqa yemək ehtiyac yoxdur. Xoş olsun. Miki, həmişə bu kalmasalardan xoş duyurdum. Xırda-xırda doğruyub, üstünə yumurta vurub, bir yerdə oturub yiyərdik. Miki, imsak kalmasaları xoş duyurdum. Mikail müəllim, şəfalı kalmasaları xoş duyurdum. Xeyr, başısı qurban belə manqal üstü səslərini daha çox xoş duyurdum. Necə yəni, mənə indi bilmirəm, Mikail müəllim nə xoş duyur? Miki, imsak deyirəm xoş duyur. Mən deyirəm, şəfalı bir dəqiqə. Mama, bir dəqiqə deyanın, yemək yiyək də. Hə. Yaxşı-yaxşı. Min bərəkət halal neymətin baş sponsorluğu ilə Xalxın Evi serialı reklamlardan sonra davam edəcək. Min bərəkət halal neymətin baş sponsorluğu ilə Xalxın Evi serialı reklamlardan sonra davam edir. Əhlim o, bir səndə var, mən sənin bacıvı almıram. Onu necə almıram, ala? Sənə desən, başında torpaq sürüşmələr əmələ gəlim, hə? Başın xarab olub. Ola, dünyanı görür, əhlim onda. Onda, sən bir sən deyin yenə. Səni eşşəyə təhsinə mindirərəm, başı da keçəl qıxdırərəm, bütün kəndi gəzdirərəm. Ana, bildin? Əhlim o, bu söhbəti dün eləmirsən də səndə. Eləmişəm? Hə, dün dedin bu söhbətləri mərzə. Burada deyən eşşəyə getmə, gəl əhlim. Deyə olmuşam.
düşmüşəm, ay Allah, ya pərverdi gəl. Bura gəl. Canım, Mikalın başı işləmir, xarab olub, hə? Bilirəm, başı işləsəydi, məni çoxdan almışdı. Deyir, mən onunla evlənə bilmərəm. Nə istəyirsə, eləyin xeyri yoxdur. Ona de ki, rəhmətlik ananın kombinasiyasını giyindirib, kənd boyu onu gəzdirəcəyik. Özünü də video çəkib, tarixə salacaq. Onu demişəm. Onda getdi ki, dodağına pomada sürtüb, gözünə tem vurub, burnuna əməliyyat eləyib, müğənniyə oxşadacaq. Onu da demişəm. Get ona deyinə ki, sən öldürəcək. Ama onu deməmişəm. Onda getdi. Ona deyim ki, sən başını kəsəcəm, qan çıxacaq. Hə, getdi. Ne dediyim, axı mən qandan qorxuram. Getdi də, getdi. Baş ala bezrukada. Ha, Mikayl. Ha. Başqa variant yoxdur. Nə var ya? Sən mənim bacımı almalısan. Almısan. Ha. Sənin başını kəsəcəm, qan çıxıracaq. Ha, yadından çıxarma yenə ki, əhlim o. Sən atanın burada dincələndə mənim anam Əfqanistanda qan görüb. Bildin? Qanla oynayıb mənim anam. Mən də o arvadın oğluyam, çaşma yenə ha. Ha, Mikayl. Ha. Bilirsən sən nə edəcəksən? Ha, nə edəcəksən məni? Tikə-tikə doğrayasan. Gördüm ölmüsən. Hə. Çıxardacam tapacaq səni. Yaxşı da. Yox, çıxardacam. Elə mi çıxarma qoy? Çıxardacam. Bana qoy, qalıb orada qurbanım sən. Bir dağı deyən də. Düz alnının ortasından versən. Qardaşım sən, əhlim ha. Bir şey yadıma düşdü. Anam orada müharibədə olanda, atam güdaz kişi papa tanıyırsan da, burada corab toxuyurdu öydə. Hərdən bir deyirlər ki, corab toxuyan güdazın oğluyam mən. Hə, sənin cacı burada nə var benim qardaşım? Hə? Hə. Düşqabağıma. Düş qabağıma. Nə üçün axı? Gedirik bazımın yanına. Sədaqət, qurban olum sənə bağışləmə. Keç günahımda. Düş ye qabağıma. Mən bilirdim ki, sən razılaşacaqsan. Mən bilirəm ki, sən mənim dərdimdən ötürü dəli divanəsən. Qardaşım səni çox incitmədi ki, hə? Əşi, yox, öbürə tez ol, çıxaq aradan da, sədaqət indi çıxacaq, anəm qarışacaq, axı. Deyir ki, adam adamı sevəndə belə arsızlıq edər. Başa düşürəmə, sevgi vurub başıma. Qardaşımın yanında ayıbdı axı. Mənə bax, biraz tez elə ginəndə. Mən bilirəm ki, qardaşım bir yana sədaqətin indi burada çıxsa sesi götürəcək aləmi. Bazı. Allah səni xoşbəxt edəsin. Mikayl, bu mən sənə tapşırıram. Gələn il bu vaxt sizin evinizdən uşaq səsi gəlsin, mən də dayı olum. Yaxşı da, əli çıxar da oradan da, əhliman qurban olun, qutar da. Uşağı deyən mərəm. Birazdan sədaqətin sesi götürəcək buraları. Gəl canan, gəl. Gəl. Ay, Miki. Sən məni qaçırdırsan. Gir qoluma. Miki. Gəl. Eləmə, Miki, eləmə, gəl, eləmə. Etdi. Miki, qardaşım bilsə, məni doğrayan. Canita. Ay, Canita. Onu demək istəyirəm ki, əgər mən səni qaçırmasam, qardaşım məni doğrayar. Miki, mən razı olmaram ki, bizim sevgimiz nakam bitsin. Qaçırt məni, Miki! Qaçırt! Aa, cana, neyini sən? Qaçırt məni! Aa, öldüm yana, neyini sən? Qaçırt! Qaçırt! Bu da evdə yatdan çıxmalı. Lələş, sən belə qışqıranda Burak öz cevitə oxşayır səni. Hət, bıraq sən özün sənə, danışmaz əvvə fikirlə, giş-giş danışma burda. Yaxşı. A, sənin başın xarabdır. Vurub sənimi. Mənim vicdanım var, ey. Yaxşı sanarı görsən. Heç. Əhvalım biraz pisdir. İstəyirəm biraz hava alam. Ay, aman qurban, ay.
tutdu. Siz nə arsınız? Papa. Ay, mən yoruluram axı burada. Ay, səni. Ay. Ay, dur. Sən zam nəyə girmişdi yanına? Ayıb olsun sən üçün, niyə girmişdi? Qurban olaram, ey xalalarıma. Qurban olaram. Oy, bacın qızı qurban olsun sizə. Bütün toy xalalarım yola verir. Nə oldu? Mən də... Sən işte... Güdaz babuz. Beren. Bura Miki. Canan, bura bizim isti yuvamızdır. Bura yuvadansa dama daha çox oxşayır. Mən istəyirəm sabah sevimli kürəkənimlə qızımı evimə qonaq çağırım. İşimiz var da. Lələş. Ha. Kömək elə də düşüm. Ha, bu vaxta qədər 50 dəfə minmişəm mən traktoruma. Sən özün deməmsən ki, biraz ağır ol, mən də ağır oluram da. Can müəllim, deməli mənim bu qadasını aldığım əmim oğlu var Bakı. Deməli o sizin bu yaşadığınız ev var, həyətli, evli, hamısı qarışıq, qəşəng pul verir. Hə? Ha, yaxşı. Min bərəkət Halal Nemətin baş sponsorluğu ilə Xalxın Evi serialına baxdınız.